Parlament seçkilərində iştirak etmək istəyən 71 nəfərin namizədliyi qeydə alınıb. Bunu bugün keçirilən iclasda Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov dedi. Azərbaycanda gələn il fevralın 9-unda keçiriləcək növbədən kənar parlament seçkilərində iştirak etmək üçün indiyə qədər 268 nəfər müraciət edib. İştirak edəcək partiyaların sayı isə 9-a çatıb. Mərkəzi Seçki Komissiyasının bugün keçirilən iclasında növbədən kənar parlament seçkilərində iştirak etmək üçün müraciət edən 6 siyasi partiyanın səlahiyyətli nümayəndələrinin qeydiyyata alınması məsələsinə baxılıb. İclasda Böyük Quruluş Partiyası, Bütöv Azərbaycan Xalq Cəbhəsi Partiyası, Milli Dirçəliş Hərəkatı Partiyası, Azərbaycan Milli İstiqlal Partiyası, Azərbaycan Demokrat Partiyası, Böyük Azərbaycan Partiyasının səlahiyyətli nümayəndələri qeydə alınıb. Müraciət edənlərdən 75-i partiya mənsubiyyəti olan namizədlərdir ki, bunların arasında Yeni Azərbaycan var və Vətəndaş Əmrəli var, Müsavat, Ümid və s. Hər hafta mən hesab edirəm ki, partiyalar indi sürətlə artıq namizədlərini yəqin hansı dairələrdən irəli sürməsinlə bağlı məsələləri yəqin ki, indi müzakirə edirlər. Çox güman ki, növbəti həftədən ya növbəti həftədən arxasından artıq biz siyasi partiyalarında namizədlərlə bağlı məlumatlar alacağıq. Hesab edirəm ki, bu fəallıq artıq normal görünür. Yəni, nəzər alın ki, burada heç bir partiya namizəd deyil, hələ özləri tərəfindən irəli sürülübdür. İki nəfər də təşəbbüs qrupu tərəfindən irəli sürülübdür. Milli Məclisə olan seçkilərlə bağlı mərkəzi, bilirsiniz ki, həmi Milli Məclis, Xarici Nazirliyi və Mərkəzi Seçki Komissiyası müxtəlif demək qurumlara dəvət göndərir. İclasda eyni zamanda Mərkəzi Seçki Komissiyasının sədri müavini Rövzət Qasımov qeyd etdi ki, 2018-ci ilin sentyabrından ölkə vətəndaşlarının böyük bir qisminə yeni şəxsiyyət vəsiqələri təqdim olunub. Yeni nəsil şəxsiyyət vəsiqələrinin üzərində yaşayış yeri göstərilmir. Həmin şəxsiyyət vəsiqələrinin üzərində çip var və vətəndaş haqqında məlumatlar ora toplanılıb. Bu səbəbdən də artıq 2500 çip oxuyan qurğu hazır vəziyyətə gətirilib. Ölkə üzrə cəmi 5049 məntəqə var. Təxminən gələn həftənin 4-cü gününə kimi bütün seçki məntəqələri çip oxuyan qurğularla təmin olunacaq. Bu gündən həmin qurğunun seçki məntəqələrinə paylanılmasına başlanılacaq. Hesab edirəm ki, bələdiyyə seçkilərində yeni nəsil şəxsiyyət vəsiqələrinin oxunmasında heç bir problem yaranmayacaq.